Et de vous rapprocher, Bernard, s'il vous plaît. Je ne sais pas si vous avez connu Bernard Juste dire que c'est une joie pour moi d'être présent à cette inauguration de l'exposition de Mariam à Paris, où l'on découvre son parcours de jeune artiste. Əsərlər son dərəcə səmimidir. Onlara baxarkən biz tamaşaçılar onları yaradan rəssamın parlaq və harmonik dünyasına nüfuz etmiş hisslərin səmimiliyini və şəffaflığını açıq-aydın hiss edirik. Bu gənc qız çox zərifdir. Dənizi və günəşi lap uşaq kimi sevir. Və onun şəkillərində bu iki varlığın nəfəsi və istiliyi hiss olunur. O, özünü kətanın üzərinə çəkdiyi rənglərin çılğınlığı ilə ifadə edir və bununla da portretləri, natürmortları və mənzərə şəkillərini parlaq rənglərlə işıqlandırır. Onun əslində özü üçün yaratdığı əsərləri tamaşaçıya şəfa verici təsir edir. Sirlə doludur bu əsərlər. Demək olar ki, bir qədər də mistikdir və eyni zamanda uşaqcasına saf və təsirlidir. Bəli, hörməli tamaşaçılar, məhz saflıq sözü bugün sizə haqqında söhbət açmaq istədiyim gənc rəssam Məryəm Ələkbərlinin yaradıcılığına daha uyğun gələn həmin o epitetdir. Məryəmin tabloları, Məryəmin rəsimləri son 3-4 ildə, 4-5 ildə hətta Azərbaycan rəngkarlığında bir bədii estetik bir hadisəyə çevrilib. Onun tabloları, onun tablolarındakı səmimiyyət, onun son dərəcə özünə məxsus olan istedadının ifadəsi onun yaradıcılığında artıq Azərbaycan sənətsevərlərinin, Azərbaycan tamaşaçılarının, hətta mən deyərdim ki, belə adə-sadə tamaşaçılarının diqqətini cəlb edib. Və nəinki ki, Azərbaycanın bu qısa müddətdə Məryəmin dünyanın artıq bir sıra şəhərlərində fərdi sərgiləri olub. Yəni, Parisdə fərdi sərgisi olub, İstanbulda olub, İtaliyada, Moskvada və s.
Ondan başqa, yayda idi, Louvre'da onun əsərləri göstərildi. Və bu da, bilirsiniz, doğrudan da xüsusən gənc bir rəssam üçün çox böyük bir məsələdir, böyük hadisədir. Və əsas məsələ də ondan ibarətdir ki, çox zövqlü sənətşünasların, çox belə hiss olunur ki, dərin nəzəri, estetik biliyə malik olan sənətşünasların onun haqqında dedikləri məni doğrudan da çox sevindirir. Ona görə sevindirir ki, söhbət dediyim kimi çox istedadlı bir Azərbaycan gəncindən, Azərbaycan gənc qızından, Azərbaycan gənc rəssamından gedir. Sizin Azərbaycandakı sanat zaten çok büyük bir şey. Ben bunu biliyorum. Yani çok yetenekli adamları var. Meryem'in eskiden yaptığı işini kitaplarda gördüm. Ve çocuk çok ilerledi. Büyük bir başarı. У меня было странное ощущение, такое даже вот смешанное чувство, с одной стороны, восторга, что я видела какую-то дикую, невероятную, просто, да, мы можем говорить о фавизме, мы можем говорить о русском авангарде, мы можем где-то говорить о импрессионизме, мы можем говорить о каком-то предельно концентрированном выражении художественной энергии и фантастической свободы пользования и цветом, и формой. И одновременно я понимала, что как же так, я не знаю этого художника. То есть где его могли найти, да? Но мы знаем, что практически все русские авангардисты, жившие в Париже, или в Нью-Йорке, или в Берлине, они так или иначе уже все открыты, кто это. Ее работа «Девушка Гогена», я думаю, что десятки книг, написанных исследователями творчества Гогена, не сказали больше о мире Гогена, чем одна ее работа, да, с фиолетовым дикими красками, которая называется «Девушка Гогена». Это же надо было ее сделать, ее нарисовать, выразить в этом одном портрете весь мир Гогена. И надо было его так в себе собрать, сжать, сконцентрировать и нам отдать. Я рада, что эта выставка происходит в замечательном музее московском, музее Modern Art и Contemporary Art. И я это пока вешала, У меня было удивительное чувство, что мне дали подарок ни за что. Rəssamlıq sənətində özünün orijinal yaradıcılıq yolunu seçmiş və onu əhatə edən aləmi özünə məxsus tərzdə kətan üzərinə parlaq rənglərlə köçürən istedadlı rəssamın çəkdiyi şəkillər arasında əsas yeri təbiət təsvirləri, qadın portretləri və naturmortlar tutur. Onun tablolarındakı rənglər sanki günəşə can atır. Onun çılpaq naturası nəşəli görünür və hər bir tamaşaçının təxəyyülünü heyran edir, mat qoyur. O öz qəlbinin prizmasından baxdığı dünyaya qeyri-adi qavrayışı ilə fərqlənir və tamaşaçıların əsl heyranlığına səbəb olur. Rəssamın çəkdikləri səmimidir. O özünün parlaq və harmonik dünyasını yaradaraq forma və rənglərdən cəsarətlə istifadə edir
Məryəm çiçəklərin məsum təsvirindən portret üzərindəki daha mürəkkəb prosesə, onların mülayim və dəqiq təsvirinə asanlıqla keçə bilir. Bu portretlərin çoxu onun şəxsi ovqatını, ilhamını ifadə edir. O fırçanı tablonun üzərinə cəsarətlə toxundurur, ən parlaq rəngləri, qəlbin rənglərini seçir. Və Məryəmin heyrətamiz dərəcədə xeyirxah işlərinə baxarkən bu gözəl qəlbin necə dərin olduğunu başa düşürsən. Doğmalarının və dostlarının onu necə böyük sevgi ilə, əsl diqqət və qayğı ilə əhatə etdiklərini dərk edirsən. Onun bütün əsərləri hər şeydən üstün olan bu işıqlı məhəbbətlə nurlanır. Bu əsərlərdə parlaq rənglərin dili ilə onun mehriban və zəngin daxili aləmi, İnsanları xeyirxahlığa çağıran ruh aləmi, mənəvi dünyası ifadə olunur. Mən otağımda atamın bir rəsmini asmışam. Onu Məryəm çəkib. Hər səhər oyananda bu rəsmə baxıram və həmişə də təəccüblənirəm. Başa düşürəm ki, əslində atamız bu rəsmdə təsvir olunan adama heç oxşamır. Amma rəsmə nəzər salan hər kəs dərhal onu tanıyır. Atamızın bütün xüsusiyyətləri, idmana maraq, emosional çılğınlığı və fəlsəfi düşüncələrə olan həvəsi bütünlüklə bu portretdə toplanıb. Məryəm onun şəklini birdən at üstündə, hərdən isə hamımızla birlikdə çəkir. Qalan insanlar portretdə yalnız atamızın şəkli üçün bir fon təşkil edə bilirlər. Əgər Məryəm bizim şəklimizi çəkəndə atamızı təsvir eləmirsə, bu zaman qeyd edir ki, sadəcə olaraq ona yer qalmayıb. Məryəmin böyük qardaşı Cavid, o da bizim çox istedadlı uşaqlardan biri, istedadlı gənclərdən birisidir. Həkimlik təhsil alır, artıq universiteti bitirib, indi magistraturada. Amma eyni zamanda siz görün, onun deməli albomlarının bir qismini, sözləri Cavid özü yazır. Və o Cavidin yazdığında da elə Məryəmin özünün istedadında olan o özünə məxsusluq elə bilir ki, Cavidə də sirayət edib və onun da yazısında bir özünə məxsusluğu var. Onun yazısında da bir tərəfdən əlbəttə bacının yaradıcılığı var, o bir tərəfdən isə o bacının yaradıcılığını, o bacının daxili aləmini hiss edir. Bu tablolarının, bu işlərinin, bu rəsimlərinin duyumu var orada. At qatını hiss eləmək var orada. Sizin hamınızı Məryəm Ələkbərlinin Mənim Gözəl Dünyam kitabının prezentasiyasında səmimi qəlbdən salamlamaq istəyirəm. Sizə təqdim olunan bu kitabda Məryəmin əsərləri toplanıb. Kitab iki hissədən ibarətdir. Rəngkarlıq, qrafika və batik. Bu hissələrin hər biri Məryəmin öz kitabında yaratdığı gözəl dünyanın ayrılmaz bir hissəsidir. Mənim Məryəmlə münasibətim sonsuz nifrətdən dərin məhəbbətə qədər qəribə bir ssenari üzrə inkişaf edib. Yadıma gəlir, Məryəm anadan olanda çaşıb qalmışdım. Heç nə başa düşə bilmirdim. Mən atamla anamı çox sevirdim axı. Onlar da məni. Bəs birdən-birə nə olmuşdu belə? Niyə axı onlar xəstəxanaya gedib evə başqa bir uşaq da gətirmişdilər? Onlarınki uşaqları var idi. Mən gecə-gündüz bu barədə fikirləşirdim. Öz-özümə deyirdim ki, bəlkə onlar məni istəmirlər. Ya da növbəti dəfə nə isə sındırıb dağıtdığıma görə məni cəzalandırmağın bu yolunu seçiblər. Heç cür başa çıxa bilmirdim. Amma çox gözəl anlayırdım ki, evdə birinci dərəcəli olan mən deyildim artıq. Əvvəl Məryəmdi, sonra isə mən. Bu yeni vəziyyətə öyrəşmək heç də asan deyildi. Təcili bunun bir çarəsini tapmaq lazım idi. Boş-boşuna bütün günü dərd çəkməkdən onsuz da bir şey çıxmayacaq.
Ona görə dostlarımla məsləhətləşməyə başladım. Çox fikirləşəndən sonra belə qərara gəldik ki, Məryəm onların birinin evinə getsin. Həmin dostum da bizdə yaşamağa başlasın. Dostlarımın bu gözəl təklifini mən atamla anama çatdırdım. Onlar etiraz etmədilər. Sadəcə olaraq dedilər ki, bu haqda düşünmək lazımdır. Onlar düşünürdülər, mən isə gözləyirdim. Günlər, aylar bir-birinə əvəz edirdi. Və Məryəm yavaş-yavaş böyüyür, ayaq tutur, danışmağa başlayırdı. Bütün bunlar ondan ötürü nə qədər çətin olsa da, etiraf etməliyəm ki, özünə xas, xoş təbəssümü onun çöhrəsindən qətiyyən əskik olmazdı. Belə hallarda bəzən mən də gülümsəmək istəyirdim. Lakin tez də özümü yığışdırırdım. Nə Məryəmlə yaxşı münasibət qurmaq, nə də məqsədimə çatmaq üçün cızdığım proqramdan yayınmaq fikrində deyildim. Mən yenə də bütün iradəmi toplayıb, evdə öz əvvəlki vəziyyətimi bərpa etmək üçün çalışmağa başladım. Bir gün Məryəmlə ilk dəfə həyətə düşmüşdük. Məni həyətdə o qədər də sevmirdilər. Səbəbi isə o idi ki, kimsə mənimlə dalaşmağa başlayanda cavabını vermək əvəzinə, mən bu adamın mənimlə niyə vuruşduğunun səbəbini araşdırmağa başlayırdım. Üstümə cummağa hazırlaşan bir oğlanı gördükdə, Məryəm bərk-bərk əlimdən tutdu və oğlana gülümsündü. O da qeyri-iradi mehribanlıqla Məryəmin üzünə güldü və özünü elə apardı ki, güya heç məni vurmağa hazırlaşmırmış, güya eləcə ötüb keçirmiş yanımdan. Bu, Məryəmin mənə verdiyi İlk dərslərdən biri idi. Həmin ibrət dərsinin isə çox sadə bir izahı vardı. Əgər sənə qarşı haqsızlıq edilirsə, o haqsızlıqdan ən gözəl müdafiə xeyirxahlıqdır. Həmin andan həyatda vəziyyətim kəskin surətdə dəyişdi. Mən artıq əvvəlki Cavid deyildim. Mən Məryəmin qardaşıydım. Özü də hamıda özünə hüsn rəğbət və məhəbbət oyadan Məryəmin. O gündən mən Məryəmə hər şeyi bağışladım. Göz yaşlarımı, incikliyimi, ata-anamın məni əvvəlki qədər sevmədiklərini, bir sözlə həyatımı cəhənnəmə döndərən münaqişə artıq bitmişdi. Həmin gündən bəri mənim Məryəmdən əziz və yaxın adamım olmadı. Bizim oynadığımız bütün uşaq oyunlarında o mənim ən sadiq və ən fədakar köməkçim idi. O, təcili yardım maşınımda ən yaxşı şəfqət bacısı idi. Yanğın söndürən dəstəmdə ən çalışqan köməkçimdi. Mənim hərbi hissəmdə ən yaxşı əsgər idi. Bugün harda olsam, bir də onu bilirəm ki, Məryəm həmişə mənə kömək və dəstək olacaq. Mən də hər zaman ona arxa olmağa çalışacağım. Əsərlərində şübhəsiz ki, bir gənclik havası var. Onun bütün tablolarında, batiklərində, rəsimlərində, qrafikasında filan. Amma eyni zamanda, mən bu gənc rəssam sözünü deyəndə, eyni zamanda mənə elə gəlir ki, mən hər şeyi demirəm elə. Çünki onun o tablolarında, onun o dediyim kimi işlərində gənclik təravəti ilə bərabər bir belə müdriklik sözünü demək istəmirəm, çünki müdriklik sözü də o söz deyil. Bir belə bir sirri bir aləm də var. Bilirsiniz, sirri bir aləm də var ki, o əlbəttə ki, onun o
daxili aləmindən gələn bir hadisədir, daxili aləmindən gələn bir sirridir. Çünki onu daxili aləmindən gəlməsəydi, dediyim o təbiilik onda olmazdı. Məryəmdə qəribə bir keçid mərhələləri var. O bu günləri deməli, bir stildə çəkir, bir cür çəkir, bir cür görür, sabahları tamamilə başqa bir şeydir. Amma bunları birləşdirən nədir? Bunları birləşdirən həmən o daxili, sirli, onun o rəssamın içindəki daxili, sirli aləmidir. Məryəm erkən yaşlarından şəkil çəkir. Təsviri sənətə maraq onda hələ uşaq yaşlarından başlayıb. Bakıda İncisənət Məktəbində, sonra isə Moskvada təhsil alıb. Ardınca Məryəm Parisdə Dekorativ Sənət Məktəbinin sərbəst dinləyicisi olub. İndi isə Paris Ali Milli İncisənət Məktəbində oxuyur. Rəngləri intuitiv olaraq seçir və onun əsas özəlliyi də elə bundadır. Bir çox rəssamların uzun illər ərzində inatkar əməyi və təcrübəsi ilə əldə etdiklərini o şuuraltı edir. Məryəmin kətan üzərinə yaxdığı rənglər onunla fərqlənir ki, onları seyr edən tamaşaçını düşünməyə sövq edir. Məryəmin istedadının başlıca xüsusiyyəti onun öyrənilməsi mümkün olmayan qeyri-adi təxəyyülüdür. Məryəmin çəkdiyi şəkillər arasında atlar, itlər və zürafələr mənim daha çox xoşuma gəlir. Söz yox ki, bunların heç də hamısı gündəlik həyatda rast gəldiyimiz heyvanlara bənzəmir. Onlar daha çox hansısa nağıldan adlayaraq Məryəmin rəsm aləminə qədəm qoymuş əfsanəvi personajlardır və onların hər biri haqqında sizə tarixçə danışa bilər. Rəsimlərdən bəziləri isə konkret insanlarla bağlıdır. Məsələn, Məryəmin bütün xeyirxah şir rəsimləri sözsüz ki, atamızın şəklidir. Onun bütün itləri, pişikləri, xoruzları bəzən hətta heyvanlara xas olmayan işlər görürlər. Məsələn, onlar gün eynəkləri taxırlar. Lakin onları birləşdirən ümumi bir cəhət var. Hamısı son dərəcə xeyirxah və mehribandılar. Baş.
Məryəmin o rənglər aləmi də çox qəribə təsir edə bilirsiniz, belə bir emosional bir təsir gücünə malikdir. Yəni, əgər söhbət göy rəngdən gedirsə, bu bilirsən ki, bəli, bu göy rəngdir. Yaşlı rəngdən gedirsə, bu yaşlı rəngdir. Qırmızı, qırmızı rəng. Ancaq məndə elə bir təəssürat var ki, və güman edirəm, yalnız məndə yox, bir çox Məryəmin əsərlərini görən tamaşaçılarda elə bir təəssürat var ki, bu yaşıl rəng adı yaşıl rəng deyil. Bu qırmızı rəng adı qırmızı rəng deyil. Bunlar elə bil ki, adı qırmızıdır, adı yaşıldır. Bilirsən ki, bəli, bax, bu yaşıl rəngdir. Amma orada nəsə elə bir şey var ki, o adı yaşıl rəngdə yoxdur. Mən məsələn, hətta belə diqqətlə baxıram, eləyirəm, görürəm, indi o qatışıq rəngləri seçirik hər halda. Amma burada bilirsiniz nəyə görədir? Belə? Ona görə ki, onun rəngləri başdan-başa mənim aləmimdə, başdan-başa hisslər aləmidir, hisslərin rəngləridir. Onun o müxtəlif rəngli balıqları, bir balığında görürsən 4 dənə rəng var, o balıqların hərəkəti planı son dərəcə təbii alınır. Nə üçün təbii alınır? Mənim üçün bu sualı özümə verirəm. Ona görə ki, o dediyim daxili aləmində, bu gənc qızın daxili aləmində, o sirli aləmində bunlar həqiqətdir. Və o baxımdan da Məryəmin rənglər aləmi mənim üçün Məryəmin hisslər aləminin ifadəsidir. Ona görə də o rənglər o cür sadə görükmür. Daha doğrusu o cür olduğu kimi görükmür. Bilmirəm, mən bunu düz ifadə edirəm, yoxsa yox. Я шел и расспрашивал разных прохожих про красную мышь и зеленую лошадь. И мне отвечали десятки прохожих. Таких мы не видели, даже похожих. Зеленую лошадь и красную мышь? Вдруг кто-то крикнул меня из окна, и я увидел голубого слона, который сказал: «Поищи их на пристани». Недавно туда зашагали туристами. Зеленая лошадь и красная мышь. Düşüncə və hisslərini ətrafdakılara etibar edən Məryəmin tablolarına köçürdükləri praktiki olaraq dərk edilməzdir. İnsanı düşünməyə çağırışı ilə qiymətlidir. Axı bu qız kimi bəsirət vergisindən pay almış nadir istedad sahibi olan insanların cəlb etdikləri düşüncələrdən vacib və dəyərli nə ola bilər? Məryəmin qəlbi sevgi ilə, günəş işığı ilə doludur və bu sevgini, bu işığı çox az rast gəlinən əməksevərliyi ilə, heyrətamiz səxavətlə bölüşməyə hazırdır. Rəssamın nüfuzundan, Gogenin yaddaşında canlanan bu rəngləri yayan mənzərələrdən, Picasso'nun sərbəst fırçasını xatırladan və azacıq təhrif olunmuş portretlərdən, Matisi xatırladan bu nəhşəli çılpaqlıqdan saatlarla danışmaq olardı. Ancaq belə də Məryəm Ələkbərdinin xüsusi istedadı və dərin orijinal baxışından yan keçmiş olardı. Bəli, Məryəm hə
hər tərəfli yaradıcıdır. Bu azad rəssam elə şövqlə çəkir ki, bütün formalarda ifadə etdiyi bu şəkillər onun varlığının ayrılmaz bir hissəsinə çevrilib. O öz işlərini az təsadüf edilən sevinclə, böyük xoşbəxtliklə fırçaya alır və bu özlüyündə artıq qeyri-adi və gözlənilməzdir. Məryəm həyatı yekunlaşdıraraq çəkir. Cizgilərin, çiçəklərin, kölgələrin onun daxilində səslənən melodiya ilə harmoniyasını başa salmaq bəlkə də mümkündür. Yoxsa bu sadəcə istedad adlanır. Gənc rəssamın sona çatdıra bildiyi hər bir iş də məhz sərt ifadəsi və irəli getmək arzusu hesabına başa gəlir. O cəsarətlə, iradəli, heç vaxt şikayətlənmədən və heç vaxt geri çəkilmədən fırçanı yerə qoymur. Məryəmin tabloları son dərəcə emosional tablolardır. Yəni, mən emosional sözünü burada canlılığın ifadəsi kimi qəbul edirəm. Yəni, son dərəcə canlıdır. Onun, məsəl üçün, bu yaxınlarda mən baxdım, Qobustan mövzusu. Qobustan mövzusunda onun, deməli, 7 deməli, şəkili var, siz yəqin çəkmişsiniz. 7 deməli, tablosu var, rəngkarlıq işi var. Daha doğrusu, rəngkarlıq işi də demək, düzgün deyil, o belə mürəkkəb texnika ilə çəkilmiş bir deməli, tablolardır. Eyni zamanda bir sıra batiklər də var. Amma o tablolar, deməli, 7 tablodur, Qövs-i Güzeyhin deməli, rənglərindədir və o 7 tabloda Qobustanın qaya üstü rəsimləri əks olunub. Bu rəsimləri biz hamımız görmüşük, bilirik. Amma mən sizə inandırıram ki, mən Qobustanı özüm üçün yenidən kəşf elədim. Və bilirsiniz, o emosionallıq dedim, canlılıq dedim, məsəl üçün onun gəmiləri ki var. O gəmilər elə bil ki, yoldadır, elə bil ki, gedir, durmayıb, dayanmayıb. Elə bil ki, bunlar gedir və ən başlıcası isə bunların hara getdiyini Məryəm bilir. Niyə onu bilir? Çünki onun daxili aləmində, o sirli daxili aləmində onun üçün hər şey aydındır. Çox cavan istedadlı rejissorlarla, ümumiyyətlə cavan və istedadlı bir kollektivlə Məryəmin haqqında bir film işlədik bizim Azərbaycan filmdə. O filmin, senari müəllifi mən idim, o filmin adını da biz Sirr qoyduq, Sirr. Və dediyim həmin o Məryəmin daxilindəki o İçindəki o sirli aləmlə əlaqədar. Və o filmi də mən çox fikirləşdim ki, bu filmi ancaq belə-belə o tradisyon şəkildə göstərməklə, işlərini göstərməklə və haqqında danışmaqla falanla biz onu olduğu kimi, məsələn, mən gördüyüm kimi onu, mən hiss elədiyim kimi ifadə edə bilməyəcəm. Ona görə də mən fikirləşdim ki, onu iki hissədən ibarət olsun. Biri bədii hiss olsun, biri də deməli, sənətli hiss olsun. Bədii hissə olsun ona görə ki, onun o daxili aləmini, onun əsərlərinin o sözaltı mənasını, at qatını bədii şəkildə ifadə edir.
kamı bu dünyaya telesir. Bu dünyadaki baştan başa sirdir. Her şey sirri Huda'dır. İkinci hisse ise artık Meryem'in özünün de artık senetli olarak onun demeli sergileri, onun hakkında deyilenler, onun özü, çekilişi, okuluşu planı. Ve en maraqlı mən hesab edirəm ki, cəhətlərdən biri o filmin ondan ibarətdir ki, birinci o bədii hissənin iki quruluşçu rəssamından biri də deməli Məryəmin özüydü. Və ikinci isə sənətli şəkildə bu əslində bu film üzərində necə iş gedirdi onu göstərir. Düşünürsən ki, ekranda nə varsa hamısı tamaşaçını fikirləşməyə yönəltməlidir. Bu, anlaşılması çətin, amma çox cəlb edici olan varlığın fəlsəfəsidir. Çünki sir həmişə özünə çəkir və əyləndirir. Axtarışlar tapıntıların xoşbəxtliyini vəd edir. Və bu hissləri bizə Məryəm verir. Onun işlərini hər kəs öz bildiyi kimi, ancaq mütləq onun saflığı, onun dünyanı lacivərt qavraması ilə qəbul edir. İncəsənətin mərkəzi hardadır? İncəsənətin mərkəzi sənin beynindədir. Başqa heç yerdə deyil. Sən mümkün olmayan bir şey istəyirsən. Məhz gördüyün kimi çəkmək, rəngləri heç bir təxminsiz kətan üzərinə atmaq istəyirsən. Sarı, göy, qırmızı, bütün bu qızıl günəşin sevinci, mövcud olmayan mavi kölgələr, bütün bunlar sənin təxəyyülünün məhsuludur. Məyər kölgələrin mavi və ya bənövşəyi olmalı olduğunu qərar verən rəssamla kimsə mübahisə edə bilərmi? Deməli, sənin yaşıl balıqların, qırmızı buludların, göy ağacların, çəhrayı səman qərəzlidir? Elə belə də düşünülüb? Bəli, qərəzlidir. Qırmızı itlər, göy rəngli ağaclar və çəhrayı səma vacibdir. Lakin axı onların həqiqətlə heç bir uyğunluğu yoxdur. Heç lazım da deyil. Onların vəzifəsi sadəcə təxəyyülü həyəcanlandırmaqdır. Məryəm sənətdə və sənətlə yaşayır. Özünü bu mühitdə kəşf edərək, onu özünün dünya ilə qaynayıb qarışmasında əsas vasitəyə çevirərək yaşayır. Danılmaz faktor ki, bu qız çəkdiyi şəkillərdə həyatı özünün gördüyü kimi əks etdirir. Və rəsimlərindəki pozitiv enerji onun saf qəlbinin əksidir. Onun əsərləri cəmiyyətə bir rəsmin anlata biləcəyindən daha çox dəyərləri ifadə edir. Və məhz onun bu qədər güclü və inandırıcı yönəltməsi, onun sevinci və heyran etmək səyi başqaları üçün həmin o güclü mühərrikdir. Əmək sevərliyi və qətiyyəti yeni sənət tapıntıları vəd edir Məryəmə. Həyat yolu isə bizim hamımıza daha inamlı yaşamaq və xoşbəxt olmaq arzusunu təlqin edir. Bizdən tələb olunan bircə odur ki, gözlərimizi açıb diqqətlə baxaq və doyunca, bayılınca heyran olmaqdan çəkinməyək.